Real Partiyasının icra katibi Natiq Cəfərinin şəhid qardaşının ondan komando kursu üçün 6000 manat rüşvət istənilməsi ilə bağlı daha əvvəl səsləndirdiyi iddiaları təksib etməsi ilə bağlı fikirləri müzakirələrə səbəb olub. Cəfərlinin yaydığı video müraciətə görə şəhid qardaşına ittiham etməsinə sosial şəbəkə istifadəçiləri və tanınmışlar sərt reaksiya veriblər. Bu siyasi sistemin şəhid qardaşına üzr videosu çəkdirəcəyə qədər alçalması təəccüblü deyil. Ağır olan qardaşın bu işə qol qoyması, razı olmasıdır. Axı, sənin qardaşın güllədən, ölümdən qorxmuyub. Sən nədən çəkinirsən? Səni necə qorxuda bildilər? Və ya bəlkə sözlərini satın aldılar? Ağır mənzərədir. Hər şeyin qiyməti var. Deyə düşündükləri və əmin davrandıqları üçün heç bir müqəddəs dəyəri olmayan sistem 30 ildə ayaqda qala bilir. Həm də buna görə yəni. Deyə o bildirib. Real Partiyasının icra katibi onu tənqid edənlərə yanlış anlaşıldığını deyərək özünü müdafiə edib. Qeyd edək ki, Ermənistanın təxribatı nəticəsində şəhid olan Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədov əvvəlcə qardaşından komandoya qəbul edilmək üçün 6000 manat rüşvət tələb olunduğunu iddia edib. Daha sonra isə o qardaşının bankdan kredit kimi götürdüyü sözgedən 6000 manatı ailə daxili məsələlərə xərclədiyini bildirib.